36 həvəskarları, sizlərə bir dənə BMW 36 Buza təqdim edirəm. Avtomobilin ili 1994, 2 M52 motor, avtomat karovka, kuzada qəti olaraq udar yoxdur. Motor karovka peredot tam olaraq qaydasında. Rənginə söz yox. Gəlin sizlərə avtomobili yaxından təqdim edim. Gördüyünüz kimi əziz izləyicilərimiz, göy milyoner rəngi var. Təkərlər əla vəziyyətdədir. Təkərlər tam olaraq qaydasındadır. Lüku var. Arxa spoilerinə kimi quraşdırılıb. Əsl cavan malıdır. Avtomobilimizin bir daha qeyd edirəm. İli 1994, 2 M52 motor, avtomat karovka. Avtomobilin salonu sizlərə təqdim edim. Gördüyünüz kimi salon tam olaraq qaydasındadır. Heç bir cırıq söküyü yoxdur. Ön salonla sizlərə tanış edim. Gördüyünüz kimi içində çatı falan heç bir problemi yoxdur. Bir daha qeyd edirəm, motor, karovka, peredok, rulavoy, hər bir şey tam olaraq qaydasındadır. Avtomobilimizin qiyməti cəmi 4900 manat. Kimə maraqlısa səhifəmizə qeyd olunan nömrə ilə əlaqə saxlaya bilər. Bizi izləməyi unutmayın.